Değerli dostlar, hörmətli AK qrupun izləyiciləri, salamlayıram hər birinizi Balakən şəhərinin, belə deyək, mərkəzi küçələrinin birində. Balakən bazarına təxmini olaraq 300 metr bir məsafədə yerləşən, yol kənarında yerləşən torpaq sahəmizi sizlərə təqdim edəcək. Torpaq sahəmiz, gördüyünüz bu torpaq sahəsidir dostlar. Ümumi sahəsi 5 sotdan ibarətdir. İndi sizlərə ətraflı olaraq hər bir tərəfin video təqdimatını verəcəm. Deməli dostlar, yola nəzər salsaq ümumi asfalt yoldur. Balakən, yəni qarşı tərəfimiz Balakən bazarıdır. Qeyd etdiyim kimi təxmini olaraq 300 metrdən Balakən bazarıdır. Gözəl bir ərazilərdə, gözəl bir torpaq sahələri axtaranlar buyursunlar AK Qrup şirkəti ilə əlaqə saxlasınlar. Ekrandakı nömrələr şirkətimizə məxsusdur. Belə deyək, gördüyünüz kimi yola düşən hissəsində qazı vardır. İşıq xəttləri keçir. Nəzər salsaq, su daxilindədir. Belə deyək, daxil əlavə su ilə bağlı, işıqla bağlı, qazla bağlı böyük xərclərlə qarşı-qarşıya qalmayacaqsınız. Kupçalıdır. Bütün sənədləri də əldədir. Qeydiyyat, notarial qaydada asan xidmətdə aparılacaqdır. Heç bir çətinlik çəkmədən gördüyünüz bu gözəl əmlakı alaraq adınıza keçirə bilərsiniz. Belə deyim, torpağın məqsədli təyinatı həyət yanı torpaq sahəsidir. Yəni torpağı aldıqdan sonra notarial qaydada belə deyək, asan xidmətdə alqı-satqı prosesi yekunlaşdırdıqdan sonra müəyyən sənədləri əldə etdikdən sonra istədiyiniz yerdə istədiyiniz tikintini apara bilərsiniz. Qiyməti sizlərə təqdim edəcəm dostlar. Deməli 5 sot yol kənarında torpaq sahəsi sahibi tərəfindən 16.000 manata təklif olunur. Bəli, qiymət sondur. Qiymətdə əlavə olaraq heç bir endirim olunmayacaqdır. Çünki bugünkü bazar qiymətlərinə nəzər salsaq, torpaq sahəmiz həm yola düşən hissəsi asfalt yoldur, həm də ki dostlar Balakən bazarına, bir çox infrastrukturlara və iaşə obyektlərə yaxın bir ərazilərdən hesab olunur. Yəni bu torpağı alan uduzmaz dostlar. Qeyd etdiyim kimi super ərazidə super torpaq sahələr axtaranlar buyursunlar bizimlə əlaqə saxlasınlar. Belə dostlar, əgər sizdə də əmlakla bağlı, əmlakın satışı ilə, alışı ilə bağlı hər hansı bir çətinlik varsa, əmlakınızı sata bilmirsinizsə bizlərə müraciət edə bilərsiniz. Hər bir rolikdə qeyd etdiyim kimi biz sizin əmlakınızı təqdimatlı şəkildə çəkərək həm Azərbaycanın daxili və Azərbaycanın xaricində göstərmə qabiliyyətinə malikdir. Belə əmlakınız haqqında bütün məlumatları sizlərə verdim. Balakən bazarına 300 metr bir məsafədə yerləşən gözəl bir torpaq sahəsi. Minnətdaram.